Hər il bu alma fermeri 1 milyon kiloqram alma istehsal edir. Lakin onun bir problemi var. Hər il almanın qiyməti çox dəyişir. Bəzən məhsulu 0.3 AZN-dən çox satır və 1 kiloqram üçün kifayət qədər çox pul qazanır. Bəzən isə kiloosu 0.1 AZN-ə düşür və o hətta xərclərini də ödəyə bilmir. Bu tərəfdə isə restoranlar şəbəkəsi var. Belə ki, bu restoranlar şəbəkəsi alma pireqol hazırlamaqda ixtisaslaşıblar. Almanın qiyməti çox yüksək olduqda onlar xərclərini ödəyə bilmir. Onlar itkiyə məruz qalır. Lakin qiymət çox aşağı olduqda onlarda bir növ bolluq olur. Tərəflərin heç biri bu halı sevmir. Onlar bu qeyri-müəyyənliyi sevmirlər. Bir il çox gəlir əldə edib, digər il ziyanə düşmək istəmirlər. Fərz edək ki, Yaxın günlərdə məhsul yığımı olacaq. Fermerlər isə bir qədər narahatdır. Birdən almanın kilosu 0.1 azeyinə düşsə nə baş verər? Bu halda o bir qədər kasıblayacaq. Restoranlar şəbəkəsi də narahatdır. Almanın kilosu 0.3 azeyinə qalxsa nə baş verəcək? Bu halda onlar kasıblayacaq. Buna görə də məhsul yığımından əvvəl Almanın bazardakı qiymətindən asılı olmayaraq, onlar müəyyən bir qiymətdə razılığa gəlməlidirlər. Burada kiçik müqavilə imzalaya bilər. Belə ki, müqaviləyə əsasən, restoranlar şəbəkəsi 1 milyon kiloqram almanın məhsul yığımından sonra kilosunu 0.2 AZN-dən alacaq. Bu restoranlar şəbəkəsinə sərf edir. Çünki almanın bazardakı qiymətindən aslı olmayaraq onlar 1 kq alma üçün 0.2 AZN ödəyəcəklər. Bu fermerə də sərf edir. Çünki o 1 kq-ı 0.2 AZN-dən satdıqda öz xərclərini qarşılaya biləcək. Bu həmçinin hər iki tərəf üçün qiymət dəyişkliyini də aradan qaldıracaq. Belə ki, burada çəkdiyimiz müqavilə forward müqaviləsi adlanır. Gördüyünüz kimi hər iki tərəf də müəyyən edilmiş tarixdə müəyyən bir qiymətə almalarını almaq və ya satmaq üçün razılığa gəldilər. Müqavilədə məhsul yığımının dəqiq tarixi qeyd olunur. Məsələn, 15 noyabr ola bilər. Belə ki, 15 noyabrda fermer 1 milyon kiloqram alma istehsal edəcək. Bu restoranlar şəbəkəsi fermerə isə 1 kiloqram alma üçün 0.2 AZN, ümumilikdə isə 200 min AZN ödəyəcək.